kakao tozu isti iqlimlərdə ağaclarda bitən paxlalardan əldə olunur və 32 dərəcədə əriyir. Buna görə o ağızda ərməlidir. Amma testsiz bitki mənşəli yağlar nəvəz olunduqda, bax bunları siz hətta isti çayla içəndə belə gec əriyirsə ağızda, birincisi demək bu artıq bitki yağları ilə qarışdırılıbdır. Qarğıdalı siropun müxtəlif dadlar vermək üçün istifadə olunur. Kakao əvəzinə isə kakao tozu əvəzinə isə onun süyni əvəzləndiricilərlən əvəz edilib vururlar. Və bir şey də qeyd edilir ki, palma yağı və çoxlu şəkərdən istifadə olunduğuna görə bax bu məhsulların bir çoxu Avropa ölkələrində artıq qadağan olunubdu. Və bu fikir verin hazırlananda üzərində gost, yəni dövlət məsələn standartı papu məsuliyyətdə AZS, yəni Azərbaycan standartı var. Amma elə məhsullar var ki, AZS yox, TS vururlar, texniki şərt, təxminən texniki şərtin tərcüməsi belədir ki, nə istəsəm onda edə bilərəm. Ümumiyyətlə xorma konfetləri arasında fərq qoxuya görə də bilinir. Qeyd edəyək ki, iti cazibədər və düz başa, yəni adam başına vuran iylər varsa, bax bunlardan ehtiyatlı olun çünki bu rəngi tutqun, paroltulu kiçik ə, baloncuqlar varsa üzərində. Baxın bax belə baloncuqlar. Çalışın ə, bunlardan ehtiyatlı olasınız. Qeyri-bərabər görünürsə, paroltu və ə, tam əgər üzü paroltuludsa normaldır amma tutqundusa və yoxda belə baloncuqlar varsa bu artıq təhlükədən xəbər verir.